polisin qanuni tələbinə tabi olmayan sürücü saxlanılıb. Bu, KAMAZ markalı yük avtomobilinin sürücüsü Vüsal Həsənovdur. Stasionar postda polis əməkdaşları tərəfindən saxlanılan sürücü yoxlama zamanı nəqliyyat vasitəsinin dövlət qeydiyyat nişanlarını bilərəkdən gizlədib. Eyni zamanda nəqliyyat vasitəsinin üzərində 932 manat ödənilməyən cərimə borcu aşkar olunub. Bu zaman sürücüyə nəqliyyat vasitəsini mühafizə olunan duracağa yerləşdiriləcəyi bildirilib. Vüsal Həsənov isə polis işçisinin qanuni tələbinə əməl eləməyərək ərazidən uzaqlaşıb. Bu azmış kimi bir müddət sonra o başqa bir avtomobillə stasionar posta qayıdaraq polis əməkdaşlarının ünvanına nalayiq ifadələr işlədib və cərimələri ödəməyəcəyini bildirib. Bu səbəbdən Həsənov saxlanılaraq aidiyyatı üzrə təhvil verilib. Məhkəmənin qərarı ilə o 20 gün müddətində inzibati qaydada həbs edilib.